Salam fövqəladəsinin su şlanqları dərmədəşik olan xalqım. Bazarlarımız od tutub yanır. Qiymətləri demirəm, o heç öz yerində. Bazarlarımız sözün həqiqi mənasında od tutub yanır. Elə o bazarların içində malı yanan sahibkarların planları, gələcəyi və arzuları kimi. El içində belə bir qarğış var. Səni görüm, oda bələnəsən. Hər yanğından sonra düşünürəm ki, yəni bu qədər sahibkara qarğış ediblər, bu qədər insan kiməsə pislik edib ki, Allah Taala da od yağdırır onların üstünə. Sonra məlum olur ki, bu Allahın yox, onun xərq elədiyi oliqarx məxluqatların sənət əsəridir. Odla oynayan iblis bizim bəzilərimizin hərəkətlərini görəndən sonra bəlkə də Allaha üst tutaraq, ilahi sən özün məni bu insanların odundan, şərindən qoru deyir. Bəlkə də özünə ayıb bilməsəydi, tövbə də edərdi. Dekabrın 10-da Binəqədi rayonu ərazisində yerləşən Evrahom tikinti malları bazarında yanğın baş verdi. Bu dəhşətli yanğında 4 nəfər tüstüdən zəhərlənmə diaqnozu ilə kliniki tibbi mərkəzin toksikologiya şöbəsinə, 1 nəfər əlin kəsilmiş yarası diaqnozu ilə travmatologiya və ortopediya institutuna aparıldı. Yanğının söndürülməsinə 3 helikopter, 1 təyyarə, 40-dan artıq texnika, 250-dən çox canlı qüvvə cəlb olundu. Sahibkarların bütün malları yandı, etiraz dalğası başladı və zərər çəkmiş sahibkarlar bazarın önündəki magistral yolu kəsərək öz etirazlarını bildirdilər. Bütün bazarı alıb götürüb başlanıb. Buraxınlar, gedib soxamızı çıxardaq. Gecə 5-dən saat 9-10 radələrində. Yerin ədəb kimə nə deyir? Bunu gəlib söndürə bilməyəcəksiniz. Hər şey yanıb. Nə qədər ziyan dəyib? Bax, sizin özünüzə təxminən nə qədər ziyan dəyəcək? Yəni bəs nə bilim ziyanı mən indicə gəlmir, görürəm nə yanıb, nə qalıb. Heç bilmirəm ki, bütün hamısı yanıb qalıb. Nəsə qalıb. Nəsə qalıb ki, ziyanımız. Hadisə bir çox məsələləri yenidən gündəmə gətirdi. Onlardan biri sığorta sahəsində olan problemlər, digər isə yanğından mühafizə sistemlərinin olmaması məsələsidir. Hadisə yerində olan şəxslərin də bildirdiyinə görə bazarda yanğından mühafizə sistemləri çalışmayıb. Əks təqdirdə bu ölçüdə yanğın baş verməzdi. Yayılan video kadrlarda isə yanğın söndürənlərin müəmmalı hərəkətləri və milyonlarla vəsait xərclənən Fövqəladə Hallar Nazirliyinin su şırnaqlarının deşik-deşik olduğu öz əksini tapdı və bu çoxlu söz-söhbətə səbəb oldu. Səslənən iddialardan biri də bazarın qəsdən yandırılması versiyası idi. Bu versiya dəfələrlə gündəmə gəlib. Demək olar ki, bütün yanğın baş vermiş bazar və iri ticarət mərkəzləri haqqında bu fikirlər səsləndirilir. Çünki bu tip ticarət mərkəzlərinin oliqarx məmurlara məxsus olduğu və çəkişmələr nəticəsində yandırıldığı ən çox səslənən versiyalardır. Üstəlik, bir obyektin dəfələrlə yanması bu iddiada həqiqət payını bir qədər də gücləndirir. Vergilər Nazirliyinin saytında Evrahomun qanuni təmsilçisinin bazarın direktoru Samir Məmmədov olduğu göstərilir. Bazarın sahibinin isə biznesmen Azay Möhnətov olduğu mediada yayıldı. İş adamı Azay Möhnətov həmçinin AF Holding Şirkətlər Qrupunun və Uğur 97 şirkətinin prezidentidir. Azay Möhnətovun aktivində kifayət qədər çox sayda tanınmış obyekt, o cümlədən məşhur AF Mall və AF Atel & Aqva Park var. Möhnətov uzun illərdir Bakıda tikinti biznesi ilə məşğul olur. Onun Uğur 97 şirkəti Bakının mərkəzində çoxsaylı lüks sinif yaşayış binaları inşa edib. Belə ki, Rəşid Behbudov küçəsində 9, 10, 16 və 18 mərtəbəli 4 bina, Milli Bankın yaxınlığında Şəmsi Bədəlbəyli küçəsində 19 mərtəbəli bina bu şirkət tərəfindən tikilib. Amma yanğın təkcə Evrahomda baş verməyib, müxtəlif illərdə, müxtəlif ərazilərdə və müxtəlif oliqarx məmurlara məxsus olan ticarət mərkəzlərində də dəfələrlə yanğınlar baş verib. Sumqayıtda yerləşən sahibkar Ağamirzə Əhədova məxsus Karvan Ticarət Mərkəzində 2013-cü il oktyabrın 19-da baş vermiş yanğın nəticəsində 1000-ə yaxın ticarət obyekti yandı. Hadisə nəticəsində 1 nəfər ölmüş, 5 nəfər isə yaralanmışdı. Qeyd edək ki, 3 mərtəbəli ümumi sahəsi təxminən 10.000 kvadrat metr olan ticarət mərkəzində yanğın saat 19:20 radələrində sahibkarlar dükanlarını bağlayıb gedəndən sonra baş verib. Yanğın ümumilikdə 6.000 kvadrat metr ərazini əhatə edib və 4 saat davam edib. Yanğın zamanı sahibkarlara ümumilikdə 14.894.141 manat ziyan dəyib. Həmin gün mərkəzin sahibi Ağamirzə Əhədovun ad günü idi. Sahibkarın 76 yaşı tamam olurdu. Belə məlumatlar vardı ki, bu Ağamirzə Əhədova ad günü hədiyyəsi idi.
Amma bu karvanda baş vermiş son yanğın olmur. 2013-cü ildə baş vermiş yanğından düz bir il keçmiş, yəni 2014-cü il oktyabrın 9-u axşam saatlarında bazar yenə yanır. Yəni sahibinə növbəti hədiyə gəlir. Yanğın nəticəsində bir nəfər tüstüdən boğularaq ölür, 5 nəfər isə zəhərlənmə diaqnozu ilə xəstəxanaya yerləşdirilir. Ümumi sahəsi 10.000 kvadrat metr olan 4 mərtəbəli ticarət mərkəzinin birinci mərtəbəsinin 600 kvadrat metr sahəsinin yanar konstruksiyaları və içərisində olan mallar tamamilə yanır. Yanğının kəşfiyyatı zamanı 1967-ci il təvəllüdlü Əliyev İlqar Tərlanoğlunun meyiti aşkar olunur və yuxarı mərtəbələrdən 6 nəfər fəhlə yanğın söndürən xilas edicilər tərəfindən xilas olunur. Bu yanğınların qəsdən törədilməsi ehtimalını Ağamirzə Əhədov da hadisə ilə bağlı danışarkən dilə gətirib. Ağamirzə Əhədov vaxtilə sabiq prezident Ayaz Mütəllibovun qatı tərəfdarı olub və onun o zaman Mütəllibov Corat məscidində olarkən elədikləri hələ də sumqayıtlıların yadından çıxmayıb. AXC müsavat iqtidarı dövründə isə Ağamirzə Əhədovun qanunsuz əməlləri təftiş olunub və bazar onun əlindən alınaraq o dövrdə Mebil Maiz kimi tanınan başqa bir iş adamına verilib və bu iş məhkəmə çəkişməsinə qədər uzanıb gedib. Nəticədə isə əslən Ucar rayonundan olan Ağamirzə Əhədov o dövrdə hakimiyyətin üst qatında təmsil olanlarla çox yaxşı münasibətləri olan həmyerlisi Adil Minbaşının vasitəsilə yenidən bazara sahiblənə bilib. Bu məsələnin üzərindən illər keçdikdən sonra bazarın yenidən Ağamirzə Əhədovdan alınması məsələsi gündəmə gəlib. Bu dəfə isə Ağamirzə Əhədov başqa bir həmyerlisinə, sabiq nəqliyyat naziri Ziya Məmmədova sığınır. Məlumatda bildirilir ki, Ziya Məmmədov Ağamirzə Əhədova bu məsələdə kırışalıq etməyə razılaşır. Amma öz şərtlərini də irəli sürür. Tərəflər arasında razılaşma belə olub ki, Sumqayıt kolxoz bazarının yerində inşa edilən Karvan Ticarət Mərkəzi faktiki olaraq Ziya Məmmədovun olur. Ağamirzə Əhədov isə oranı işlədərək hər ay gələn gəlirdən faizini götürür. Ağamirzə Əhədov 2016-cı ilin iyununda 79 yaşında dünyasını dəyişir. Mərhumun vəfatı ilə əlaqədar sabiq Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümov, keçmiş təhsil naziri Misir Mərdanov Sumqayıta gələrək mərasimdə iştirak edirlər. Sədərək Ticarət Mərkəzi yanğınlar üzrə rekord vuran ticarət mərkəzlərimizdəndir. 2013-cü ilin fevralında, 2014-cü ilin iyulunda, 2016-cı ilin sentyabrında və 2018-ci ilin noyabrında baş vermiş yanğınlar Sədərək Ticarət Mərkəzindən 2019-cu ildə də yan keçmir. Belə ki, 2019-cu ilin 26 fevral tarixində baş vermiş yanğından sonra 2019-cu ilin avqustunda da təkrar yanğın baş verir. Son yanğın zamanı rəsmi açıqlamalara görə 1600 kvadrat metrlik anbarın yarıdan çoxunun yandığı bildirilir. Binə Ticarət Mərkəzində də bir neçə dəfə yanğın qeydə alınıb. 2011-ci ilin yanvarında, 2014-cü ilin iyulunda, 2015-ci ilin martında və 2017-ci ilin aprelində Binə Ticarət Mərkəzində yanğınlar baş verib. 2013-cü ildə və bu ilin, yəni 2019-cu ilin oktyabrında baş verən yanğınlar isə böyük miqyaslı yanğınlar olub. 2013-cü ildə baş vermiş yanğında rəsmi məlumatlara görə 45 geyim mağazası içərisindəki mallarla birgə kül olub. 2019-cu ildə baş vermiş yanğın nəticəsində isə 3 nəfər müxtəlif dərəcəli xəsarətlər alıb. Axşam saatlarında baş vermiş bu yanğın böyük bir ərazini əhatə edib və çox çətinliklə söndürülüb. Yanğının elektrik naqillərindəki qısa qapanma nəticəsində baş verdiyi bildirilirdi. 2014-cü ildə Şəki şəhərində fəaliyyət göstərən ticarət mərkəzinin yandığına dair məlumat yayıldı. Fövqəladə Hallar Nazirliyinin rəsmi açıqlamasında vurğulanırdı ki, şəhər ərazisində yerləşən ümumi sahəsi 2125 kvadrat metr olan ticarət mərkəzində baş verən yanğının söndürülməsinə Qax, Qəbələ, Oğuz və Mingəçevirdən də yanğın söndürənlər cəlb edildi. Yanğın nəticəsində ticarət mərkəzinin 1200 kvadrat metr sahəsi içərisindəki əşyalarla birgə yandı. Yanğının digər tikililərə keçməsinin qarşısı alındı. Mediada o zaman gedən məlumatlara əsasən Şəkidə baş vermiş məlum yanğın hadisəsinin müəmmalı şəkildə baş verdiyinə dair şübhələr var. Belə ki, o günlərdə şəhərin mərkəzində daha bir ticarət mərkəzi fəaliyyətə başlamalı idi və onun icra başçısına məxsus olduğu bildirilirdi. Elə bir ticarət mərkəzinin açılışı ərəfəsində digərinin yanması
yanması hadisəsi də bu səbəbdən şübhələrə yol açmışdı. 2016-cı ildə Şəkidə yanğınla yadda qaldı. Şəkidə ticarət mərkəzində baş vermiş yanğında 90 geyim mallarının olduğu konteyner və 20 satış piştaxtası mallarla birgə yanaraq külə döndü. Verilən məlumata görə yanğına səbəb elektrik naqillərində qısa qapanma olub. O zaman yayılan məlumatlarda ticarət mərkəzinin Beynəlxalq Bankın sabiq sədri hal-hazırda həbsdə olan Cahangir Hacıyevə məxsus olduğu bildirilirdi. 2014-cü ilin martında və 2019-cu il dekabrın 9-unda Moskva Umvermağı kimi tanınan Moskva Ticarət Mərkəzində yanğın baş verdi. 2014-cü il martın 14-ündə səhər saat 08 radələrində yanğın baş verən zaman Ticarət Mərkəzində heç kəs olmayıb. Satıcılar yanğından sonra gəliblər. Yanğın əsasən gəlin paltarları və ümumilikdə trikotaj məhsullarının olduğu ikinci mərtəbəyə çıxan eskalatordan başlayıb. Həyəcanla yanğını izləyən dükan sahibləri təbii ki, içəri buraxılmayıblar. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Briqadalarının 4 yanğın söndürən maşını 2 təcili yardım cəlb olunub. Təxminən 1 saat sonra yanğın tam söndürülüb və Fövqəladə Hallar Nazirliyinin rəsmi məlumatına görə hadisə zamanı xəsarət alan olmayıb. Kimi həmin ticarət mərkəzinin millət vəkillərinin birinə məxsus olduğunu, kimi isə metropoliten rəhbərliyindən kənarlaşdırılan Tağı Əhmədova aid olduğunu deyirdi. Sonradan məlum olur ki, ticarət mərkəzinin sahibi Elmira Mədətovadır. Elmira xanımın Bakıda bir neçə iri ticarət obyekti də var. Bu obyektlərin arasında Nəsimin bazarının da adı çəkilir. Bir müddət sonra Elmira Mədətova xəstələnərək yatağa düşüb və onun işini idarə edən qızı Esmira və oğlu Anar Babayev olur. Mediada gedən məlumatlarda bildirilirdi ki, Moskva Umvermağının hazırki sahibləri Anar və Esmira Babayevlər Maştağalı Hacı Seyfəlinin qardaşı uşaqları Sab ticarət nişanı ilə ət və süd məhsulları istehsal edən Zəhmət Ruzi MMC-nin sahibi Hacı Sabir kimi tanınan Sabir Ataməli oğlu Babayevin övladlarıdır. 2014-cü il sahil ticarət mərkəzində yanğın baş verir. Hadisə yerinə gələn Fövqəladə Hallar Nazirinin müavini Etibar Mirzəyev bildirib ki, yanğın 90 dəqiqə ərzində davam edib və söndürülüb. Hadisə yerinə 12 yanğın söndürən cəlb olunub. Hadisə nəticəsində 4 nəfər xəsarət alıb. Yanğın ümumilikdə 1500 kvadrat metr ərazini əhatə edib. Sahil ticarət mərkəzinin və üzərindəki binanın sahibinin Tağı Əhmədov olduğu bildirilir. 2010-cu ilin yanğın üzrə rekord vuran ticarət obyekti 8-ci kilometr bazarı oldu. Həmin il aprelin 29-unda ticarət mərkəzində güclü yanğın baş verdi. Diqlas ticarət mərkəzinin arxa tərəfində paltar satılan hissədə başlanan yanğını bir neçə saat sonra ram etmək mümkün oldu. Həmin il 6 ay sonra daha dəqiq desək 26 oktyabr 2010-cu ildə 8-ci kilometr bazarında baş verən yanğın ticarət obyektinin ərazisinin 30-35%-ni külə döndərdi. 2017-ci il aprelin 3-ündə Bakının Nəsimi rayonu ərazisində yerləşən Təzə bazarda güclü yanğın hadisəsi baş verdi. O tutub yanan bazarın görüntüləri görənləri dəhşətə gətirmişdi. Belə ki, bazarın üst hissəsi demək olar ki, tamamilə yanıb külə dönmüşdü. Məhsulları yanan nəticədə olduqca böyük məbləğdə ziyana düşən sahibkarlar isə aqressivlik nümayiş etdirirdilər. Jurnalistləri çəkiliş meydanından qovan sahibkarlar müsahibə verməkdən də imtina edirdilər. Özünü Təzə bazar sahibinin bacısı kimi qələmə verən qadın isə jurnalistlərə əl qaldıraraq onlardan məkanı dərhal tərk etməyi tələb edirdi. Çox onu deyirəm ki, mən özüm öldürürüm burada yani. Özüm öldürürüm burada yani. Keşak hası benim için deyim be. Bir dakika daha. Çok on. Deyirəm, çok onu deyirəm burada. Yok, sizi kim örgədir? Abala çok onu deyirəm burada. Kesin de deyirdi, çok onu da. Yok, hadise yerini sen. Hadise de yoktur. Siz kimsiniz bir daha özünüzü takdim edin. Yok. Özünüzü takdim edin gerek kimsiniz? Təzə bazarın adı mətbuatda dəfələrlə qalmaqallarla bağlı çəkilib. Belə ki, bazarın keçmiş sahibi iş adamı Məmmədağa İbrahimovla şəriki Bakı Mərkəzi Bazar MMC-nin sahibi Sabirabad rayonunun keçmiş icra başçısı Vaqif Şıxaliyev arasında uzun müddətdir ki, mülk davası gedirdi. Hətta o günlərdə Məmmədağa İbrahimov mətbuata açıqlamasında özünün və ailəsinin şəriki tərəfindən təhdid edildiyini bildirmişdi. Sonradan bazarın yeni sahibinin adı mətbuatda dərc olundu. İddialara görə bu Rusiyanın daşınmaz əmlak kralı, məşhur Azərbaycanlı milyarder Qod Nisanovdur.
2014-cü il sentyabrın 13-də Amay Ticaret Mərkəzinin 4-cü mərtəbəsində də yanğın baş verdi. Baş verən yanğın ofislərdən birində başlayaraq lift şaxtasına qədər irəlilədi. Yanğının söndürülməsi zamanı istifadə edilən su 2 saylı Asan Xidmət Mərkəzinin ofisinə də ziyan vurdu. Evrahoma qədər olan ən böyük yanğın 2019-cu ilin martında Bakının Nizami rayonu ərazisində yerləşən Diglas Ticaret Mərkəzində olub. Təxminən 1000 kvadrat metr ərazidə yerləşən 4 mərtəbəli Diglas Ticaret Mərkəzində 400-ə qədər sahibkarın mağazası yandı. Yanğını söndürməyə 3 helikopter və mülki müdafiə qoşunlarının şəxsi heyəti də cəlb olunmuşdu. Hadisə yerinə gələn Fövqəladə Hallar Naziri Kəmaləddin Heydarov yanğının səviyyəsini ciddi qiymətləndirmişdi. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğına Mühafizə Xidmətinin yanğın söndürmə qərargahının rəisi Əkbər Novruzov hadisə yerində mediaya müsahibəsində ticarət mərkəzinin heç bir mərtəbəsində yanğın söndürmə sistemlərinin olmadığını demişdi. Sahibkarlara ziyanın ödənilməsi üçün Prezident İlham Əliyev tərəfindən 3 milyon manat pul ayrılmışdı, amma bir çox sahibkarlar kompensasiyalarını ala bilmədiyindən etiraz aksiyaları edərək öz haqlarını tələb etmişdilər. Mediada gedən məlumatlara görə Diglasın rəsmi sahibi keçmiş nazir Eldar Mahmudovun oğlu Anar Mahmudovdur. Qeyd edək ki, MTN generallarının məhkəməsində də dəfələrlə 8-ci kilometr bazarının taleyi gündəmə gəlib. İstintak sənədlərinə görə 8-ci kilometr bazarının bir hissəsi Akif Çovdarovun qızının, digər hissəsi isə Hilal Əsədovun xanımı Nüşabə Əsədovanın adına olub. Akif Çovdarov və başqaları da bu haqda məhkəmədə geniş ifadə veriblər. Digər məlumata görə isə Diglasa yeri o vaxtlar Nizami rayon icra hakimiyyətinin başçısı olmuş Mehbala Əliyev sənəcamla ayırıb. Lakin həmin vaxt Nizaminin bələdiyyə sədri bu sənədə imza atmayıb. Səbəb kimi ərazinin yaşıllıq olmasını göstərib. Bundan sonra bələdiyyə sədrinə ciddi təzyiqlər başlayıb. Hətta onun MTN-də bir neçə gün saxlandığı, sənədi imzaladıqdan sonra sərbəst buraxıldığı deyilir. Bəzi ehtimallara görə Diglas bilərəkdən yandırılıb. Səbəb ölkədə sosial narazılıq, xof və gərginlik mühiti yaratmaq idi. Elə bu bumerangı hazırlayıb efirə verirdik ki, 3-cü mikrorayon ərazisində yerləşən 3-cü mikrorayon bazarı kimi tanınan ticarət mərkəzinin yanması xəbərini aldıq. Maraqlıdır ki, son günlər bazarların yanması halının artmasının arxasında nə və ya kimlər dayanır? Ölkədə ticarət mərkəzlərində yanğınların artması və bir çoxunun səbəbinin qısa qaxmanma ilə izah olunması bu hadisələrlə bağlı haqlı şübhələr yaradır. Qeyd edək ki, azad rəqabət olmayan ölkələrdə ticari rəqiblərin bir-birlərini belə müəmmalı yanğınlarla sıradan çıxarması praktikası var. Bu, həm ticarət mərkəzlərinə, həm də bazarlara aiddir. Şəxsən mənim üçün bu ticarət mərkəzlərinin kimə məxsus olmasından vacib olan bu tip yanğınlarda əziyyət çəkən sahibkarlardır. Çünki neçə ailənin son riskə girərək əmlakını girov qoyub, kreditlə əldə etdiyi malları yanır bu ticarət mərkəzlərində, bazarlarda. Milyardları olan hansısa oliqarxların bir-birinə qarşı balaca uşaq kimi pislik etməsinin qurbanı sadə vətəndaşlar olur. Buna görə də əziz həmvətənlərim, əziz sadə vətəndaşlar, kiçik və orta sahibkarlar, əmlakınızı, malınızı və biznesinizi sığortalayın ki, sonradan bu harınlanmış oliqarxların qapısında aciz dayanmayasınız. Gələn mala gəlsin, cana yox deyərdim, amma acınızı anlayıram. Ona görə də ehtiyat igidin yaraşığıdır misalını xatırladaraq, Allahın sizə yardımcı olmasını diləyirəm.